على رسول الله وعلى آله وأصحابه ومن والاه. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا ما علمتنا وزدنا علما. أما بعد. Əzizə dəyərli qardaşlar, hər birinizi bu gözəl mübarək məclisdə xoş gördük. Allahdan diləyirəm ki, Allah Subhanahu wa Taala bu məclisi bizlər üçün xeyirli, bərəkətli eləsin və bizləri bu məclislərdən fayda götürən kəslərdən etsin ya Rab. Və həqiqətən də gözəl bilirsiniz ki, bu məclislər Allah Subhanahu wa Taala sevib və razı qaldığı məclislərdir. Ona görə hər birimiz belə məclisləri eşitdiyimiz zaman o məclislərə doğru tələsməyimiz gözəl əməllərdəndir və faydalı əməllərdəndir. Çünki bizə faydası olan, xeyri olan yalnız və yalnız bu dünyada götürdüyümüz elmdir və faydalandığımız elmdir. Onun üçün hər bir müsəlman belə məclislər həris olmağa çalışmalıdır. Və çox uzatmaq istəmirəm. Danışmaq istədiyim bir məsələ var, bir mövzu var. Təbii ki, bu dərsimiz silsəvi bir dərsdir. Lakin inşallah həmən silsəvi dərsin birini inşallah burada keçəcəyik. Və o dərsimizin adı da qəlblərin islahı barəsində olan hədislərdir. Və bu günlər inşallah qəlblər barəsində danışacaq. Müəyyən qəlblər var ki, onların vəsifləri var, sifətləri var. Onların inşallah eşidəcəksiniz və o qəlblərin şahidi olacaqsınız. Deməli, ümumiyyətlə, hər birimiz gözəl bilirik ki, qəlb insanın bədən üzvündə əsas olan orqanlardan biridir. Və insanın bütün bədən üzvləri bu qəlbin üzərində, yəni bu qəlbin ətrafında hərəkət edir, bu qəlbin ətrafında fırlanır. Ona görə insanın birincisi və necə ki, alimlər buyurur ki, baxdığı yer, nəzər saldığı yer ilk növbədə qəlbi olmalıdır. Və bu gün də inşallah qəlblərin vəsfi barəsində danışacaq. Məşhur bir hədisdə, Nəvvas ibn-i Səmənindən gələn hədisdə sahabə radiyallahu anhu buyurur ki, eşitdim ki, Allah Rasulü sallallahu aleyhi ve sellem belə buyurur. Elə bir qəlb yoxdur ki, o rəhmanın barmaqlarından iki barmağının arasında olmasın. Allah istəyərsə o qəlbi düz və istəyərsə o qəlbi haqdan azdırar. Və sahabə radiyallahu anhu buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Allaha dua edərdi ki, Ya müthəbbitəl qulub, səbbit qulubənə alə dinik. Ey qəlbləri sabit edən Allahım, qəlblərimizi dinin üzərində sabit elə. Başqa bir hədistə də, Ummu Səlmədən gələn hədistə buyurur ki, radiyallahu anhə, Allah Rasulü sallallahu aleyhi ve sellem bu duanı çox eləyərdi. Allahımma müqəllibəl qulub, səbbit qalibə alə dinik. Ey qəlbləri çevirən Allahım, qəlbimi dinin üzərində sabit elə. Və buyurur ki, radiyallahu anhə, dedim ki, ey Allahın Rəsulu, qəlblər çevrilirmi, qəlblər də fırlanırmı? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, həqiqətən də bəşərdən elə bir insan yoxdur ki, onun qəlbi rəhmanın barmaqlarından iki barmağının arasında olmasın. Allah istədiyi kəsin qəlbini düz, istədiyi kəsin qəlbini isə haqdan azdırır. Və sonra isə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Fənəsəlullaha Rabbənə, Rəbbimiz olan Allahdan istəyirik ki, qəlblərimizə hidayət verdikdən sonra o qəlblərimizi sapdırmasın, haqdan azdırmasın. Və həmçində qəlblərimizə öz rəhmətindən əta etsin. Həqiqətən də o bəxş edəndir. Və biz də Allahdan diliyirik ki, Allah Azəvə Gəllə bizim qəlblərimizi hidayət verdikdən sonra Allah bizim qəlblərimizi azdırmasın. Bizləri onun dini üzərində, qəlblərimizi onun dini üzərində sabit etsin. Və həqiqətən də bu hədislər, alimlər buyurur ki, onu göstərir ki, insan bu duaları ümumiyyətlə tez-tez təkrarlamalıdır. Məşhur dualar da bilirsiniz. Ya müqəllibəl qulub, səbbit qalbə alə dinik, ya müthəbbitəl qulub, səbbit qalbə alə dinik və s. və ilaxır. Qəlbləri çevirən Allahım, qəlbimi dinin üzərində doğru elə. Qəlbləri sabit saxlayan Allahım, qəlbimi dinin üzərində sabit saxla.
Alimler buyurur ki, bu dualar bize o faydanı verir ki, insan hansı nimet üzerine olduğunu düşünsün. Ki Allah Azze ve Celle bir baktılar onun kalbi hidayet üzerine değil idi. Lakin Allah Subhanahu ve Teala onun kalbini xeyre yöneltti, afiyete yöneltti. Ve insan bu duaları eline düşünmeli ki, ne kadar Allah Azze ve Celle şeri, fesadı ondan uzaq edib. Ve buna göre Allah Subhanahu ve Teala bu afiyete göre Rabbini hamd etmelidir. Ve Allah'tan istemeli ki, Allah Subhanahu ve Teala bu afiyeti onun için davamiyyatlı eləsin. Hem bu dünyada, hem de ahirette. Onun kalbini azmaqdan, sapmaqdan Allah Subhanahu ve Teala onun kalbini uzaqlaşdırsın. Çünkü alimler bu şey, kalb süratle çevrilendi, sari'u teqallub, süratle çevrilendi, süratle sanki yerini değişendi. Necə ki, Miqdad İbn-i Əsud radiyallahu anh buyurur ki, eşittim ki, Peygamber sallallahu aleyhi ve sellem deyir ki, həqiqətən də Adəm övladının qəlbinin qaynaması qazanda qaynayan suyun qaynamasından da şiddətlidir. Qazanda su necə qaynayırsa, necə köpüklənirsə, Adəm övladının qəlbi ondan da daha şiddətli formada qaynayır, daha ondan da təhlükəli formada, ondan da böyük formada insanın qəlbi çevrilir. Ancaq belə olduğu halda insan hər bir halında Allahdan sabit ediləməlidir. İstəməli ki, Allah Azze ve Celle onun qəlbini haqq üzərində eləsin. Və həmçində Əbu Musa Əşəri radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellem rəvayət edir ki, Allah Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, həqiqətən də bu qəlb sanki yerdə olan bir tük kimidir, sanki toyuq tükü kimidir. Necə ki, külək onu bu birisi üzündən o birisi üzünə çevirir. Və qəlb də belədir. Görürsən ki, insan bugün sabitdir, sabah azır və ona görə də alimlər bu ki, sən deyir, yəni azana yox, sabit qalana təəccüb elə ki, o necə sabit qaldı haqq üzərində, hidayət üzərində. Və hamınız bunun şahidi olursunuz. İnsan dünən sələfi salih mənhəci üzərində idi, bugün artıq bidət əhlinə qoşuldu və s. belə axır. Deməli, bunlar hamısı Allahın əlindədir. Ona görə insan nə qədər bu nimət üzərindədirsə, sünnə üzərində, sələfi salih mənhəci üzərindədirsə, hidayət üzərindədirsə, Allahdan istəməli ki, Allah Azze və Cəl onu bu yoldan azdırmasın. Və sonra isə biz mövzunun əvvəlində dedik ki, qəlblərin vəsfləri barəsində danışacaq. Və inşallah danışmaq istədiyiniz mövzu da xəstə qəlblərin vəsfləri barəsində olacaq. Və həmçində xəstəli düşmüş qəlblər hansılardır, onlar barəsində olacaq. Və necə ki, bunları Allah Azze və Cəllə kitabında bizlərə xəbər verib. Və müəllif rahimuhullah birinci gətirir ki, xəstə qəlblərin birincisi kör olan qəlblərdir. Necə ki, Allah Azze və Cəllə bu ki, فَإِنَّهَا لَا تَعْمَلْ أَبْصَارْ وَلَكِنْ تَعْمَلْ الْقُلُوبُ الَّتِي فِي الصُّدُورِ. Həqiqətən də kör olan gözlər deyil, kör olan nədir? Kökslərdə olan, sinələrdə olan qəlblərdir. Demək, həqiqətən də ən əzəmətli körlük qəlbin kör olmasıdır. Qəlbin haqqı görməməsidir. Və həmçinin də dinə də zərər verən, dinə də təhlükə yaradan elə o sinədə olan qəlbdir. Hansı ki, əgər o kör olarsa, insan artıq haqqı görməyəcək, haqqa meyil etməkdən uzaq olacaq. Ona görə də dedi ki, burada kör olan mənəvi körlükdən söhbət gedir, hissi körlükdən deyil. İnsan hissi olaraq kör ola bilər, lakin iman əhli ola bilər, təqvada ən üstün insan ola bilər, imanda hamımız ötən birisi ola bilər. Necə ki, keçmiş insanlardan, sələfə salihdən kör olanlar var idi, lakin onlar iman baxımından, təqva baxımından hər birini qabaqlamışlar, insanlara qabaqlamışlar bu məsələ, lakin mühüm olan insanın sinəsindən daşıdığı qəlbin kör olmamağıdır. İnsan deyil, zahirən kör ola bilər, amma qəlbən insan isə, o sinəsində gəzdirdiyi qəlb isə onun bəsirətli ola bilər, haqqı görən qəlb ola bilər. Çünki insan Allahdan istəməlidir ki, Allah Azze və Cəl onun qəlbini kör etməsin, Allah Azze və Cəl onun qəlbini azdırmasın. Və buna misal olaraq deyə bilərik ki, məsələn, Allah Resulullah sallallahu aleyhi ve sellem bir hədisində buyurur ki, güclü o insan deyil ki, bədən baxımından güclü olan insan, bu insan həqiqi güclü insan sayılmır. Lakin əsr güclü insan odur ki, qəzəb anında özünü saxlayan insandır. Deməli, burada nədir? İnsanın mənəvi gücündən söhbət gedir ki, insan qəzəbləndiyi zaman, əgər özünü saxlayarsa, özünü ələ alarsa, özünü cilovlayarsa, tutub saxlayarsa, həqiqətən o insan əsr pəhləvan sayılır, əsr güclü insan sayılır. Və həmsində başqa bir hədisdə də
Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, zənginlik insanın malının çox olmağı deyil, insanın nəfsən zəngin olmağıdır. İnsanın nəfsinin, insanın qəlbən zəngin olmağıdır. Deməli, zənginlik özü iki cürdür. Həm maddi zənginlik var, həmçinin insanın qəlbən zənginliyi var. Lakin insanın ən üstün zənginliyi, həqiqi zənginliyi isə insanın qəlbən zəngin olmağıdır. Və bu çoxluq da belədir. İnsan dedi ki, insan zahirən kör ola bilər, gözü kör ola bilər, amma əsas olan odur ki, insanın qəlbi kör olmasın. İnsanın sinəsindən daşıdığı yer kör olmasın. Və xəstə qəlblərin ikincisi salimlər buyurur ki, qıfıl vurulmuş qəlblərdir. Əm ələ qulubin əqqafəluhə. Məgər onların qəlblərinə qıfıl mı vurulub? Məgər onların qəlblərinə qıfıl mı var? O qəlblər ki, o qəlblərə artıq qıfıllanıb, o qəlblər bağlanıb və necə ki, alimlər buyurur ki, əgər o qıfıl açılmasa, qapı açılmaz və qapı açılmasa da artıq içəri heç bir şey girməyəcək. Əgər qıfıl açılarsa, o xitam, o xətm aradan qaldırırlarsa, o zaman insanın artıq o qəlbindəki o qapı açılmış olar və beləliklə qəlbə də iman neməti girər. Artıq insanın qəlbi qıfıllanandan sonra o qıfıl sanki bir qapı kimidir. Necə ki, qapı qıfıllandığı zaman sən qapının o birisi üzündə olanları görmürsən, xəbərin yoxdur və yaxud da neyisə oraya daxil edə bilmirsən, qıfıllanmış qəlb də belədir. Əgər o açılmasa, oraya iman girməyəcək. Oraya iman şirinliyi daxil olmayacaq. Və xəstə qəlblərin ikinci növü isə deyir ki, qıfıllanmış qəlblərdir. Və üçüncü növ xəstə qəlblər isə xitam vurulmuş qəlblərdir, mühür vurulmuş qəlblərdir. Necə ki, Allah Azza ve Celle buyurur ki, xatəməllahu alə qulubihim. Allah Azza ve Celle onların qəlblərini mühürləmişdir. Uza Allah Subhanahu ve Teala onların qəlblərini mühürləmişdir. Və xəstə qəlblərin növbəti sifətlərindən isə Allah Azza ve Celle buyurur ki, Qur'an-ı Kerimin En'am surəsi 25. ayədə وَجَعَلْنَا عَلَى قُلُوبِهِمْ أَكِنَّةً أَنْ يَفْقَهُوا وَفِي آذَانِهِمْ وَقْرًا وَإِنْ يَرَوْا كُلَّ آيَةٍ لَا يُؤْمِنُوا بِهَا Uza Allah Subhanahu wa Ta'ala buyurur ki, lakin deyir, onlar Qur'an'a başa düşməsinlər deyənə, Allah Subhanahu wa Ta'ala buyurur ki, biz onların qəlbinə pərdə çəkdik. Onların ürəklərinə pərdə çəkdik və həmçində onların qulaqlarını kar elədik. Və biz onları əgər yenidən bir möcüzə göstərsək, onlar yenə inanmayacaqlar. Deməli, növbəti qeyd etdiyimiz qəlb hansı idi? Qəlblərinə pərdə çəkilmiş insanlar. Hansı ki, Allah Azza ve Celle o xəstə qəlb sahiblərinin qəlbinə pərdə çəkib. Hansı ki, onlar o pərdə çəkildiyinə görə artıq onlar haqqı görə bilmirlər. Haqqa, yəni haqqa doğru gedə bilmirlər, haqqı axtarmağa meyil etmirlər və bunun üzərində çalışmırlar. Deməli, alimlər buyurur ki, deməli, insanın qəlbinin bağlı olması ərəb dində əkinlə adlandı. Necə ki, ayət-i kərimədə keçdiyi kimi, وَجَعَلْنَا عَلَى قُلُوبِهِمْ أَكِنَّةً Biz onların qəlblərinə pərdə çəkdik. Deməli, qəlbin bağlanması ərəbcə əkinlədir, pərdə adlanır. Qulağın bağlanması üzrə Allah Subhanahu wa Ta'ala bu ki, vaqırdır. Üzrə Allah Subhanahu wa Ta'ala, yəni buyurur ki, biz onların qulaqlarını kar etdik. Yəni onlar Yəni, haqqı eşitmək istəmədilər və həmçinin də birinci qeyd etdik ki, Uca Allah Subhanahu wa Ta'ala onların qəlblərinə pərdə çəkdi. Yəni, onlar haqqı başa düşmək istəmədilər. Üçüncü məsələ isə Uca Allah Subhanahu wa Ta'ala bu ki, qita'ul ayn. Biz onların həmçinin gözlərini örtdük. Yəni, gözlərlə haqqın arasında bir hicab çəkdik. Bir örtük attıq gözlərlə haqqın arasında. Və Uca Allah alimlər buyurur ki, o hicab Onların o gözünün kör olmağı onları məhrum etdi haqqı görməkdən, haqqı qəbul etməkdən. Növbəti vəsifləri isə Uca Allah Subhanahu wa Ta'ala buyurur ki, وَقَالُوا قُلُوبُنَا غُلْفُ Onlar dedilər ki, bizim qəlblərimiz örtülüdür, bizim qəlblərimiz bağlanıb. بَلَّعْنَهُمُ اللّٰهُ بِكُفْرِهِمْ فَقَلِيلًا مَا يُؤْمِنُونَ Uca Allah Subhanahu wa Ta'ala buyurur ki, lakin bu hiss onların deyil, dediyi kimi deyil, əksinə, Allah Subhanahu wa Ta'ala onların etdiyi küfürlərə görə onları lənətləmişdir. Və həqiqətən onların ancaq az bir qismi iman gətirər. Deməli, Uca Allah Subhanahu wa Ta'ala bu insanların və qalu qulubuna qulf onlar dedilər ki, bizim qəlblərimiz örtülüdür. Qəlblərinin örtülü olmağına səbəb Uca Allah Subhanahu wa Ta'ala buyurur ki, onlar
qəlbləri örtü olaraq yaranmayıblar. Onların yaranılışı belə deyil. Onların qəlblərinin örtülmü səbəbi haqqı inkar etdikdən sonra, haqqı qəbul etmədikdən sonra Allah Subhanahu wa Taala onların qəlbini bağladı. Onların qəlbini örtdü. Və ona görə də Allah Subhanahu wa Taala sanki onlar barəsində boş onlar üzr gətirməsinlər ki, biz yaranılış baxımından belə yaradılmışıq, qəlblərimiz qıfıllıdır. Allah Azze ve Celle onlara cevap olarak buyurur ki, əksinə Allah Subhanahu wa Taala onlara küfürlərinə görə lənət eləmişdir. Və onlar küfür etdiklərinə görə, iman gətirmədiklərinə görə Allah Subhanahu wa Taala onların qəlbini möhürlədi. Ona görə alimlər buyurur ki, ümumiyyətlə insanın qəlbi həqiqətən də əgər möhürlənərsə, o insan Allahın müvəffəqiyyətindən, Allahın lütfindən uzaq olar. Və bu insanlar da Allah Azze ve Celle onları birinci növbədə sağlam qəlb üzərində yaratmışdı. Hansı ki insanın fitrəti sağlam olur, təmiz olur, lakin onun atası, anası ya onun yəni dinini dəyişir, ya onu yahudiləşdirir, ya məcusiləşdirir. Və onlar da Allah Subhanahu wa Taala onları birinci növbədə onların qəlbində pak yaratmışdı. Lakin onlar özləri küfrü seçdiklərinə görə, küfrü üstün tutduqlarına görə, imandan üstün tutduqlarına görə Allah Subhanahu wa Taala cəza olaraq onları həm lənətlədi, və həmçinin Allah Subhanahu wa Taala cəza olaraq onların qəlbini möhürlədi, qəlbini bağladı. Ona görə də heç bir insanın qəlbi möhürlü yaradılmayıb, heç bir insanın qəlbi qapalı deyil. Aydındır? Lakin sonradan o qəlblər bağlanır, sonradan o qəlblər çorlanır. Lakin insan yaradılığı zaman isə o qəlb sağlam olur, pak olur. Artıq insan iman gətirməyəndə cəza olaraq Allah Subhanahu wa Taala onun qəlbini beləcə bağlayır. Və sonra isə növbəti xəstə qəlblərin növbəti vəsiflərindən örtük çəkilmiş qəlblər. Necə ki Allah Azza ve Celle buyurur ki: "O min beyninə və beynikə hicabun." Onlar deyirlər ki, bizimlə sənin aranda bir pərdə vardır. Və həmsə Allah Azza ve Celle Qur'an-ı Kerimdə bu barəsində buyurur: "Və izə qara'tel Qur'anə cə'alnə beynəkə və beynəlləzîn lə yu'minûnə bil-âxirəti hicaban məsturə." Və Allah Subhanahu ve Taala buyurur ki, sən deyir Qur'an oxuduğun zaman həqiqətən də səninlə axirətə inanmayanlar arasında görünməz bir pərdə çəkərik. Hansı ki, bu pərdə onlara mane olar Qur'anı başa düşməkdən, Qur'anı tədəbbür etməkdən və həmçinin Qur'ana iman gətirməkdən. Və sonra isə xəstə qəlblərin növbəti vəsiflərindən arran olan qəlblər. Arran, mutaffifun surəsində məşhur ayət-i kərimə də bilirsiniz. Kəllə bərranə alə qulubihim mə kənu yəksibun. Üzə Allah Subhanahu wa Taala bu ki, xeyr belə deyil. Əslində onların qəlblərini qazandığı günahlar qapatmışdır. Deməli, insan günahlar səbəbilə, asişlər səbəbilə qəlbini beləliklə bağlayır, qəlbini beləliklə qıfıllamış olur. Artıq o günahlar qəlbi ələ aldıqdan sonra qəlb beləliklə bağlanır. O günahlar artıq qəlbə hökmranlıq etməyə başlayır. Necə ki, Mücahid Rahimullah buyurur ki, bu ayət-i kərimənin təfsirində insan bir günah işləyir, hətta o günah görürsən ki, qəlbi örtür, qəlbi tamamilə əhatə alır və sonra isə artıq o qəlb sonda ölməyə başlayır. Və həqiqətən də qəlbin ölməsinin əlamətlərindən biri də insanın xəbis əməllərlə, murdar əməllərlə məşğul olmasıdır, asiliklərlə məşğul olmağıdır. Allah Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, bəndə bir günah işlədiyi zaman onun qəlbinə qara bir nöqtə düşər. Əgər o tövbə edərsə, istiğfar diləyərsə, Allahdan bağışlanma diləyərsə, o zaman o qara nöqtə ondan, o qəlbdən qalxmış olar. Yox, əgər davamiyyətli olarsa, artıq o qara nöqtələr qəlbi bürüyər, qəlbi qapadar və belə ki, o qəlb Allahın xatırlatdığı qəlblərdən, ran olmuş qəlblərdən olar. Kəllə bərranə alə qulubihim mə kənu yəksibun. Xeyr, belə deyil, əksinə onların etdikləri günahlar onların qəlblərini bağlamışdır. Və Allah qorusun, günahlar insanın qəlbini belə bağlayır, qəlbini belə haqdan uzaqlaşdırır. Abdullah ibn Məsud radiyallahu anhu buyurur ki, insan günah işlədiyi zaman hər günah etdikdə onun qəlbinə bir qara nöqtə düşür. O qədər günahında davamiyyətli olar ki, o qədər günahında israrlı olar ki, hətta o qara nöqtələr artıq onun qəlbini ələ alar. Tamamilə onun qəlbini bağlayar. Deməli, qəlblər artıq, insan artıq günah işlədiyi zaman tövbə istiğfar diləmədikdə artıq bu vacib edir ki, həmin insanın qəlbi bağlansın, həmin insanın qəlbi açsın. İnsanın qəlbinin kar və kör olmağıdır. Allah Subhanahu wa Taala insanlar və cinlər barəsində buyurur ki: "Və laqad zara'na li cehennemə kəsiran minəl cinni vəl ins." Biz həqiqətən də cəhənnəmi
bir çox insanlar və cinlər üçün yaratmışıq. Niyə görə? Allah Azze ve Celle buyurur ki, لَهُمْ قُلُوبٌ لَا يَفْقَهُونَ بِهَا وَلَهُمْ أَعْيُنٌ لَا يُبْصِرُونَ بِهَا وَلَهُمْ آذَانٌ لَا يَسْمَعُونَ بِهَا. Çünki onların qəlbləri var, lakin başa düşmürlər və həmçinin gözləri var, haqqı görmürlər, qulaqları var, lakin onlar haqqı eşitmirlər. Vəcə Allah Subhanahu wa Taala belələri barəsində buyurur ki, أُولَٰئِكَ كَالْأَنْعَامِ بَلْ هُمْ أَضَلُّ. Onlar heyvanlar və heyvanlardan da betərdilər. Ulaika humul gafun, həqiqətən onlar gəflət içərisində olanlardılar. Deməli Subhanallah, Subhanahu wa Taala insana göz verib, qulaq verib, hansı qəlb verib, o insan heç birindən haqqı əməl eləmir. Nə qulağı ilə haqqı dinləmək istəyir, nə gözü ilə haqqın şahidi olmaq istəyir, nə də qəlbinə haqqı salmaq istəmir. Və belə olduğu halda uca Allah Subhanahu wa Taala buyurur ki, bu insan həqiqətən də qəflət içərisində olan insanlardılar. Və ona görə də bu qəlb sahibi doğrudan da onun qəlbi həm kar, həm də kör olan qəlblərdəndir. Və sonra isə xəstə qəlblərin növbəti vəsflərindən lal olan qəlblər. Necə ki, Allah Azəbəcə gəlbi, summun, bukmun, umyun. Onlar lal, kar və kördular. Deməli, alimlər buyurur ki, ümumiyyətlə insanın lal olmağı iki hissəyə bölünür. İnsanın həm qəlbən lal olmağı var və həmsində danışarkən lal olmağı var. Və həqiqətən də və sonra isə buyurur ki, həqiqətən də ən şiddətli lal insanın qəlbinin lal olmağıdır. İnsanın qəlbinin həmsinində kar və kör olmağıdır. Deməli, o insanlar haqqı başa düşməyə müvəffəq olmazlar və həmsinində haqqı dillərinə gətirmək istəməzlər. Ümumiyyətlə, alimlər buyurur ki, elm insana üç yerdən daxil olur. Qulaqdan və gözdən və həmçinin qəlbdən daxil olur. Və qeyri-iman əhlinə də bu üç şey onlar üçün bağlanmışdır. Elm onlara bu üç şeyin heç birindən daxil ola bilmirdi. Nə onlar yəni qulaqlarına bunu eşitmək istəyirlər, nə gözlərinə bunu şahid olmaq istəyirlər, nə də qəlbən bunu qəlblərinə salmaq istəmirdilər. Və Uca Allah Subhanahu wa Taala bu üç qeyd etdiyimiz bu üç məsələ barəsində Qurani Kərimin Əhqaf surəsi 26-cı ayəsində bu ki, "Ənnə lehum səm'an və absaran və əfidətən fəmə əğnə anhum səm'uhum və lə absaruhum və lə əfidətuhum min şey." Uca Allah Azza ve Celle bu ki, biz onlara qulaq, göz və həmçinin qəlb verdik, lakin onların qulaqları, gözləri, qəlbləri onları heç nədən xilas eləyə bilmədi, onlara fayda vermədi. İdkanu yechaduna bi ayatillah, çünki onlar Uca Allah Subhanahu wa Taala ayələrini, ayət-i kərimələrini inkar edirdilər. Və ona görə də alimlər buyurur ki, əgər Allah Azza ve Celle bir quluna hidayət istəsə, Allah Subhanahu wa Taala onun gözünü, qəlbini və həmçinin onun qulağını açsa, haqqı qəbul etsin deyənə. Əgər Allah Subhanahu wa Taala bir quluna zəlalət istəyərsə, onun azmağını istəyərsə, o zaman Allah Subhanahu wa Taala onu lal, kar və körlərdən edər. Və növbəti xəstə qəlblər isə pərdə çəkilmiş qəlblərdir. Necə ki Allah Subhanahu wa Taala bu vəcə alə basarihi ğışavatan, uzə Allah Subhanahu wa Taala onun gözünə pərdə çəkmişdir. Yəni insanın gözü necə qapanır, necə pərdəli olur? Alimlər buyurur ki, əgər qəlb bağlanarsa, qəlbi pərdə çəkilərsə, örtük çəkilərsə, insanın gözü də artıq örtüləcək, insanın gözü də qapanacaq haqqı görməkdən. Artıq yəni daxili olaraq, mənəvi olaraq insan əgər kör olarsa, deməli o insan zahirən haqqı görməyəcək, haqqı görmək istəməyəcək. Və sonda isə Allahdan dilərik ki, Allah Azze ve Celle bizim qəlblərimizi onun hidayəti üzərində sabit eləsin. Qəlblərimizi azmaqdan qorusun. Uca Allah Subhanahu wa Taala bu hidayət nemətini bizdən almasın. Bizi kitab və sünnə üzərində sabit etsin. Subhanakallahumma hamdika, əşhadu an la ilaha illa ent, əstəğfiruka və etubu ilayk.